Ramiz Rzayevin sədrliyi ilə Azərbaycan Respublikası Ali Məhkəməsinin növbəti plenumu keçirildi. Ali Məhkəmənin sədri plenumun iclasını açaraq ötən il məhkəmə hüquq sahəsində görülən işlərlə bağlı məlumat verdi. 2020-ci ildə dövlət orqanlarından bilavasitə vətəndaşlardan Ali Məhkəməyə 23878 müraciət daxil olmuş və müvafiq qaydada müraciətlərə baxılmış və cavablandırılmışdır. Azərbaycan Respublikasında koronavirus infeksiyasının yayılması təhlükəsinin qarşısının alınması məqsədilə görülən tədbirlər nəticəsində 2022-ci ilin mart ayından başlayaraq vətəndaşların fərdi və kollektiv qaydada qəbulu dayandırıldıqdan qəbul digər vasitələrlə həyata keçirilmişdir. Ramiz Rzayev qeyd etdi ki, ötən il mühüm qanunlar qəbul edilib, o cümlədən cəza siyasəti humanistləşdirilib. Karantin şəraitində elektron xidmətlərin göstərilməsi və məhkəmə proseslərində müasir informasiya kommunikasiya texnologiyalarının və elektron idarəetmənin tətbiqi genişləndirilib. Hesab edirik ki, 2020-ci il ərzində məhkəmə qərarlarının sabitliyini təmin edilməsində daha da uğurlu nəticə əldə olunmasına çalışmalı. Ümumən şikayət verilən məhkəmə aktlarının sayının, eləcə yuxarı instansiya məhkəmələri tərəfindən ləğv edilən qərarların sayını əhəmiyyətli dərəcədə azaltmaq üçün müvafiq tədbirlər həyata keçirməliyik və Ali Məhkəmənin iş təcrübəsini daha yaxşı mənimsəlməsinə nail olmalıyıq. Plenumda Ali Məhkəmənin 2021-ci ilə dair iş planı təsdiq edildi. Sonda müzakirə olunan məsələlərlə bağlı müvafiq qərarlar qəbul olundu. Bununla da plenum öz işinə yekun vurdu.